Qarabağda görüşənə dək. Hər bir Azərbaycan vətəndaşı, hər bir gənc orduda xidmət etməyi özünün şərəfli borcu hesab edir. Azərbaycanın dövləti, dövlətçiliyi, Azərbaycanın ərazisinin müdafiəsi hər bir əskərin, hər bir zabitin, hər bir döyüşçünün müqəddəs borcudur. Vətən eşqi, vətəndaşlıq hissi, hər an dəyişən dünyamızın dəyişməyən dəyəri, bu müqəddəs amalla Qarabağ döyüşlərində iştirak edib və şəhid olan soydaşlarımıza həsr olunan Qarabağda görüşənə dək verilişi İctimai Radio dalğalarında. Salam, əziz dinləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi, verilişimizin əsas məzmununu Qarabağ müharibəsi iştirakçılarının sözü, söhbəti, yəni müharibə zamanı şahidi olduğu canlı səhnələr təşkil edir. Və onu da bilirsiniz ki, əziz dinləyicilərimiz, əsas məqsədimiz Ermənistan-Qarabağ münaqişəsinin həqiqətlərini dünyaya çatdırmaqla bərabər, həmin münaqişənin qurbanları və zərər çəkənləri olmuş xalqımızın nümayəndələrini də dinləyicilərimizə tanıdırıq. Bugün onların daha bir neçə nümayəndəsi. Könüllü ordumuzun ilk əskərləri olmuş Adil Quliyev və Behbud Hacıyevlə bərabər könüllü ordumuzun ilk komandirlərindən Zahir Həsənli verilişimizdə iştirak edirlər. Qeyd edim ki, əziz dinləyicilərimiz, adını təqdim etdiyim hər iki döyüşçü komandir Zahir Həsənlinin komandanlıq etdiyi ordu hissəsinin əskərləridir. Mən Quliyev Adil Şahbazoğlu, Füzuli rayonu Gövşat kəndində 25 yanvar 66-cı ildə anadolmuşam. Milli ordumuzun ilk əskərlərindən birisiniz. Bəli, bizim kəndimiz demək olar ki, Dağlıq Qarabağ torpağının içərisində olduğuna görə bizim kənddə elə müharibə 88-ci ildən başlayıb, 87-ci ildən başlayıb. Siz döyüşlərə qoşulanlar yaşayışınız vardı onda? Könüllü hərbi hissələr yaranmağından götürsək, harcısı 24 yaşım var idi. Belə baxanda 90-cı ildə rusların əsir olmuşam Stepana getdə. Yəni döyüş zamanı əsir düşmüşdünüz? Bizdə qonşu kənd vardı, Tuq kəndi. Orada yarısı azərbaycanlılardı, yarısı ermənilərdi. Orada hələ müharibə deyildi, amma öldürürdülər bir-birini. Yəni bir-birinin evinə o yanan butulkalarla benzin atırdılar. Axşam vaxtı təhlikdə hardasa kimsə görəndə öldürürdülər. O belə vaxtlarda bizim də balaca kənd idi, amma yaxşı uşaqlar var idi bizim kənddə. Onda silahlarınız var idi mi? Silah demək olar ki, yox idi, ov tüfəngi zad var idi. Belə yəni biz gördük ki, qonşu kənddə orada ev yanır. Biz ora köməyə getmişdik, bizim kənddən 14 nəfər. Elə bilirəm, fevral ayının 27-si idi, 90-cı ildə. Rus ordusunun da o vaxtı ən o pis vaxtı idi. Özü də bizi bir sənətlər təqdim elədilər. Belə ruslara təqdim eləmişdilər ki, adın yanı belə qoymuşdular ki, erməni kəndinə silahlı basqın. Silah da yox idi. Amma bizi saxladılar. Bir sən elə amansız davrandılar ki, ruslar bizə qarşı. Ölüncə döyürdülər də. Yəni uşaqlar var idi ki, ayağı sınmışdı, ayaq sümüyü şalvardan çölə çıxmışdı. Zırvama elə öldürürdülər. Bax, o cürə döydülər 14 nəfər. Stepana yerdə qədər apardılar bizi. Sonra Türkiyədən qarışdılar o işə o vaxt. Necə oldu? Əsir düşdü. Bilirsiniz xanım, bir balaca giriş vermək istəyirəm. 1990-cı ildə mən özüm də o ərazidə idim. Bu işlərlə çox sıx bağlılığımız vardı və açıq məsələ idi ki, Dağlıq Qarabağ Muxtar Vilayəti ərazisində olan bütün kətlərdə komendantlar var və bu komendantlar da bura nəzarət edirdilər. Kənardan gəlmələri də tutub aparırdılar Stepana Kertə və yaxud da Hadruta. Adil də o qurbanlardan biridir. Mən özüm də 89-cu ildə az qalmışdı belə bir qurban olum. Haxlı kəndində və o Adil deyən dediyi o komendantın sonrakı müqəddəratı çox ağır baş gəldi. Familiyası Çimbalyukudur. Yaxşı yadındadır. Mən yazırdım, çünki mən o vaxtı həm Polyanıçkinlə işləyirdim, həm də Volskinlə. Polyanıçka ikinci katib olduğu üçün bəzi tapşırıqları onlara çatdırırdıq. Və bəli, o vaxtı bunları yığıb aparmışdılar. Tək bu deyil idi, bir neçə nəfər idi. Yadıma gələr, sizin kətdən mehmanıdır. Sonra bəli, Türkiyə olur. Dövlət səviyyəsində qatışdılar və bunları qaytarıb gətirə bildilər.
maraqlı bir məsələ deyim də, o vaxtı heç kimin ağlına gəlməyən bir şeydir. Yəni, deməli, bu Tux kəndinin ortasında o kəndin yarısı ermənilər yaşayırdı, yarısında azərbaycanlılar yaşayırdı. Orta bir yol vardı. Mikrofona. O yolda rus əskərləri sep düzüldülər, o zaşitnişlərlə zadından oturdular avtomat əllərində. Yalnız sırf bayavoy döyüşə hazır vəziyyətdə otururlar. İnanırsınız ki, bizim içərimizdən əskəri quş gülləsi ilə, quş tüfəngi ilə vurdular. Vurdu, qaçdı. Qovaladılar, tutdular. Onu da orada elə ölüncə döydülər. Gəldi xəstəxanada məlum oldu ki, ermənidir güllatan. Amma bizim tərəfimizdən atıldı güllə. Bizim sıralarımızdan. Belə çıxır ki, ermənilər sizin sıralarınızda olub. Erməni keçmişdi bizim sıradan, rus əskərin güllə ilə vurdu. Əskəri də gətirdilər həmin Füzulinin xəstəxanasına. Güllatan da tutuldu, döyüldü, ölü vəziyyətdə gətirildi, xəstəxanalıq oldu. Bizim uşaqlardan da bir neçəsi o vəziyyətdə xəstəxanaya gətirdilər. Amma biz elə bil 14 nəfər maşınlara yükləyib Stepana geri apardı. Biz gələndən sonra bildik ki, güllatan erməni idi, amma bizim sıramızdan atdı ki, yəni bizi orada qırdırmaq üçün. Ruslar bizi vursunlar da, qırsınlar onu. Ona görə bizim sıramızdan keçib onlar o vəziyyətdə, yəni o elə şeylərdən də istifadə elədilər. Həmin hadisədən sonra, sizin hadisədən sonra hökumət artıq belə qərara gəldi ki, Füzuli rayonunda da komendantlıq yaratsın. Çünki Dağlıq Qarabağın arasında vardı və Füzuli rayonunda belə bir komendanta yaratdılar. O vaxtı səhv eləmirəmsə, Leningrad şəhərindən gəlmiş daxili qoşunlar biz tərəfdən. Komandirləri də Volox Aleksandr İvanoviç belə bir adamıdır. Onlar Züluranın komendatı oldular. Ondan sonra bunlar Dağlıq Qarabağın da yerləşən komendatlarla görüşürdülər və söhbətlər aparırdılar. Çalışırdılar ki, hər şeyi sülh yolu ilə başa vura bilsinlər. Volox Aleksandr Vladimir üçün çox böyük zasluqası oldu, ancaq az oldu. Ermənilərin təzyiqi ilə onu 2 aydan sonra oradan götürdülər. Çünki Azərbaycanlılar tərəfindən iştirak edilirdi. Sonrakı dövrdə mən 96-cı ildə Volox Aleksandr İvanoviç ilə Sankt-Peterburq şəhərində görüşdük və bir məclisə getdik. O orada başladı danışmağa ki, hadisələrin gedişatını tamamilə çılpaqlığı ilə araşdırırdı ki, azərbaycanlılar müharibə eləmirlər, azərbaycanlılar heç kəsə hücum eləmirlər, o qondarmadır. Bütün nətər deyirlər, o qığılcımlar hamısı ermənilər tərəfdən yaradılır. Bunlar birinci könüllü əsgərlərdir. Yəni çağırıcı deyirlər bunlar. 88-89-cu ildən özünü müdafiə, o xırda dəstələrdə döyüşüb, artıq ordu yarananda ordunun siyahısına öz kətlərində olan hər kətdən 20, 30, 15 yaxşı döyüşçülər vardı ki, onlar yavaş-yavaş cəmləşdi və hərbi hissələrin tərkibində vızvod şəklində kətlərdə qaldılar. Adil müəllim də həmin öz kətlərində qalmaq şərti ilə vızvod komandiri oldu orada, sonra rota komandiri oldu. Yəni deyirəm, getdikcən rəli getdi. Hacıyev Beyput da Arış kəndindəndir. Bizim birbaşa o da bölmə komandiri idi. Yaşı çox olduğu üçün çox çalışırdıq ki. Onda 43 yaşım var. Bu yaşı çox olduğu üçün çalışırdıq ki bunu həmişə hər yerdə istifadə eləməyə. Ancaq elə hara gedirdim bir dördüm ki oradan göbələk kimi çıxıb gəlir. Erməni də bunu tapıb vura bilmirdi. Boydan dəstəydi. Hamımızdan yaşlı bir insan studiyada oturub, könüllü ordumuzun ilk əskərlərindən. Sözü biz ilk olaraq əslində ona verməliydik. Yəqin ki, üzrlü hesab edərsiniz bunu. Buyurun, özünüzü təqdim edin, zəhmət olmasa. Mən Hacıyev Beyput Füzuli rayonunun Arış kəndindən adam olmuşum. 48-ci təvəllüdüm. Ordu yaranan günündə mən orada könüllü dəstə yaratdım. 18 nəfər dəstə yaratdım. Kəndin müdafiəsində durduq, səngərlərdə durduq. Sizin kəndə ilk dəfə hücumlar necə başlandı? Sizə deyim ki, Füzuli rayonunun ən ucqar kəndindəyik. Ərgünəş meşəsinin dabanında. Biz Hadrut rayonuna çox yaxınıdır. Biz Füzulunun ən ucqar kəndindəyik. Ərgünəş meşəsinin dabanında yerləşirdik. Kiçik Qafqaz dağlarının ətəyində. Hadrut rayon Bulutan, Xırmancıq, Məlikan o üç kəndin ortasında yerləşirdik. Elə bir daş atanda bizə deyərdi. Ona görə də biz oralarda üç tərəfdən səngər yaratdıq. Bulutan, Xırmancıq, Məlikan kəndini aldıq biz. O kətlərin üçün də məhv elədik. O kətlərin alınmasında qabaqcıl iştirak eləmişəm. Bunu Allah da yoldaşlar da bilir, hamısı bilir. Bir gündə iki dənə erməni kəndi almışıq. Özə bizim uşaqlar döyüşə gedəndə elə bir toya gedirdilər. Elə bayram idi, and olsun Allah. Yəni ürəyinizdə qorxu hissi yox idi? Ay, yox olmayıb, bizdə qorxu nə olmayıbdır. Erməniyə... Hans kəndləri azad edə bildiniz ermənilərdən? Biz, Hadrut rayonu Bulutan, Xırmancıq, Məlikan, o üç kəndini
alınmasında qabaqcıl iştirak eləmişəm. Bizdən bir cavan oğlan öldürməyə din aparmışdılar, vermirdilər. Biz getdik Bultan kəndin alanda, oradan bir qadın gətdik. Nənə kim mənim o yadımdadır, üstündə xeylək pulu vardı, qızılı vardı. Götürüb qaçırdı, evdə qənimətin aparırdı. Onun birinə bir uşağı qoymadım mən əlində, dedim işiniz yox. Balinçada onu malicə elədilər, o meydinə dəyişdi yox. Hələ bizim balinçada da onu malicə elədilər. Onun o pulu da, qızılı da onun üstündə getdi. Bəli, bu Azərbaycan əsgərinin vicdanı. Belə... Sizin nəzərinizə bir faktı da çatdırım. O vaxtı hərbisə bir erməni qızı əsir götürüb gəlmişdi. İnanırsınız, o polis idarəsində dəyişilənə qədər çay zat qaynadıb gətirib aparırdı. Mən bu keçən verilişlərdə demişdim, yenə də təsdiq eləmək istəyirəm. Ümumiyyətlə, Qafqazda Azərbaycan xalqı ən sülhsevər xalqdır və bu xalq elə bil ki, müharibə üçün yaranmıbdır. İndi əgər torpaqlarımız təhlükə altındadırsa, biz döyüşə hazırıq atılmağa. Ancaq belə sülh şəraitində yaratsaq, hər iki nəfərimizdən birimiz muğam oxuyacaq, hər iki nəfərimizdən birimiz şeir yazacaq, hər iki nəfərimizdən birimiz və başqa-başqa ədəbiyyata, ondan sonra mədəniyyətə qulluq eləyəcəyik. Biz belə bir xalqıq. Yəni, biz yer üzündə müharibələr törətmək üçün yaranmamışıq. Amma özümüzü müdafiə eləməyə qüdrətli bir xalqıq, yəni buna gücümüz çatar. Bəli, bu açıq məsələdir. Füzuli rayonunda demək olar ki, ölü, diri, yəni əskər meydi, bir də olub qrajdanski insanlar da olub. İstər o tərəfdən, istər bizim tərəfdən. Bütün o dəyişənlərin hamısında demək olar ki, mən orada iştirak eləmişəm. Çünki dəyişmək yeri bizim rotanın ərazisinə düşürdü. Orada da istər istəməz, yəni mən o abimən deyirdikdə o vaxt, yəni bunun hamısında mən iştirak eləyirdim. Biz tərəfdən əvvəllərindən işin, axıracan bizdə heylə getdi demək olar ki, yəni belə də toxunmaq olmaz. Hərbi əsirdi, incitmək olmaz, vurmaq olmaz. Heç kim ona toxunmağa ixtiyarı yox idi. Yəni əsir düşdüyü gündən qulluq olunurdu o adama, yeməyi, içməyi, yatmağa şəraiti, hər şeyi. Bir dənə nəzarətdə olurdu ki, qaçmasın. Amma gəlirdi erməni ilə dəyişirdik bizim əskərimizi yaxud da o nətər deyirlər, mülki vətəndaşımızı oradan iki adam çiynində güclə sürüyə-sürüyə gətirirdi. Biz amma buradan buraxırdıq, özü qaça-qaça gedirdi. Bəli. Bax həmişə bu vəziyyətdə olurdu. Bizdən iki girov elə sürüyə-sürüyə gətirirdi. Onlar bizim əsirlərimizə qarşı çox amansız davranırdılar. Onlar ki bizdən yeriyə-yeriyə getdi. Amma bizdə heç kim, yəni ki, yuxarı komandirlər tərəfindən çox ciddi tapşırıq olurdu ki, hərbi əsirdi, toxunmaq olmaz. Bugün onlar incidirsə, biz də incidək, belə-belə çox pis vəziyyət yaranırdı. Amma axıra qədər də onlar, ya, nə bilim, damarlara hansısa yanacaq vururdular, hansısa kimyəvi maddə vururdular. Əsir gəlirdi, bir həftədən sonra ölürdü, şəhid olurdu. Adamı o qədər döyürdülər ki, demək olar ki, daxili orqanların hamısını əzirdilər. Böyrəklərin vurub salırdılar, gəlirdi ya hospitallarda, xəstəxanalarda aylarla, illərlə ya sağaltmaq mümkün olurdu. Əksər hallarda da ki, alınmırdı, olmurdu. Bizim içərimizdə Adil özü o həyatı yaşayıbdır. Çünki biz ola bilər ki, eşitdiyimizi danışa bilərik, ancaq Adil özü o həyatı da yaşayıbdır. Mən söhbət dəyişmək istəyirəm xanım, hər iki əskərim Füzuli rayonunda gedən bütün döyüş əməliyyatlarında iştirak ediblər. Horadiz əməliyyatına qədər, 88-ci ildən 94-cü ilə qədər. Hər ikisi də könüllü gəliblər əskəriyə, vətənlərinin, ana bacılarını, xalqının qeyrətini bilən, onların qoruyan insanlar olublar. Heç vaxtda əgər göstəriş olmuşsa, bir addım belə geri çəkilmək bu adamlarda söhbət olmuyor. 91-ci ilin dekabr ayının ikisində mənim könüllərizəm indi bu dəqiqədə kopyası mənim özümdə qalır. Amma ona qədər bizim öz kəndimizdə özün müdafiə dəstələri vardı, kənd uşaqlarından ibarət. Amma 91-ci ilin dekabr ayında rəsmi ərzi ilə Füzulidə yaranan ilk özün müdafiə batalyonuna üzv olduq hamımız, kənd uşaqları bir yerdə. Necəkdə bu qonşuqiyyətlər, ətraf kətlər hamıda bir ilk yaranan batalyonda biz qeydiyyata düşdük əskər kimi. Həmin müddətdən sonra biz demək olar ki, çox ciddi surətdə biz, yəni ki, qanunlu formamızı geyindik. Biraz zəif olsa da o köhnə təlim avtomatların biraz bayboylaşdırıb vermişdilər bizə. Demək olar ki, çox vaxt əlimizdə atqaz eləyirdi, atmırdı.
elə məqamlarda avtomat əlində atmırdı ki, qalırdın çox pis vəziyyətdə. Sizin kətdən Cahangir 4 dənə erməni tutub gətirmişdi, sizin kətdən. Getdim gördüm ona sırfı açıblar, ona yemək içmək veriblər. Dedim bu, dedim yazıqda tutmuşuq, bunu öldüm yeyəyəm. Allahın da ona sulaşmışdı. Yani siz o ermənilər bizdə girovluqda olub. Yani düşmən idi, amma onlar mülkü vətəndaşlarıdır, əskərdir. Mülküydü, bəli, mülkü. Hə, onlarla da, heç əskər olsa da, yani siz yenə deyirəm, o bütün nə qədər erməni olubsa, hamısı gəlib bizdən keçiblər. Yani ki, heç vaxtlara qarşı heç bir amansız rəftar, nə bilim, nalayiq rəftarlar olur. Bir dənə Allah şahiddir ki, yani Füzuli rayonunda Quran and olsun, o qədər yaxşı qəhrəman oğlanlar vardı, o qədər yaxşı oğlanlar şəhid oldular ki, sən belə, yani biz də az iş görmədik. Belə bir baxanda, yani ki, sıfırdan başlayıb bir dənə ordu yaratmaq. 88-də, 87-ci ildə bir dənə erməni maşını saxlayırdılar. Deyirdilər, üstü kələmdə, altında maşın nömrələri var. Altında silah var. Biz deyirdik, görən bunlar bunu neynir. Bunlar neçə illəri də hazırlaşırdı, amma biz birdən-birə bir dənə ordu yarandı. Nə bilim, Çevin avtomatla, yarı silah. Biri gözləyirdi ki, kimsə yaralansa, onu silahını götürüm. Allahın da olsun, uşaqlar var. Silahsız döyüşə gedirdi. Silah çatışmırdı. Silahsız döyüşə girən uşaq var idi ki, kimsə yaralanarsa götürərəm, yaxud şəhid olar, kimisə onun silahını götürərəm, yaxud da ki, düşməndən silah qalar, götürərəm. Silahsız döyüşə girən döyüşlərin hamısı o cür gedirdi. 100 əskərin silahı varsa, döyüşdə iştirak edəcəksə, 100-150 nəfər də onların dalınca sürünürdü ki, yaralını götürsün, geçsin qabaq. Sizə söz verirəm, Behbud müəllim, görürəm, evləriniz doludur. Siz Sovet ordusunda xidmət etmisiniz? Bəli, Sovet ordusu. Getdim. Peşəniz nədir? Peşəm yaxşı bağbanam. Mən botanika bağında işləyirəm, nabadət bağında. Bəli, bəs əvvəllər? Əvvəllər də təsərrüfat briqadir işləmişəm. Təsərrüfatdan yaxşı başım çıxdı üçün uzun müddət təsərrüfat briqadir işləmişəm. Yemçilik, dağırçılıq, bu işləri yaxşı bacarıb, yaxşı aparıb. Bəs hərbiçi olaraq nə qədər qulluq etdiniz Azərbaycanda? Azərbaycanda 4 il, 5 il. Elə belə götürsən. Ermənilərə qarşı. 89-dan, 88-dan başladıq əlimizə sürüz. Erməninin içində idik də. Biz 3-1 tərəmimiz erməni idi, içində idik. Mənim də ləqəb adım var, Nikolay. O deyirdilər, Nikolay buradan keçdi, bu deyirdi, Nikolay buradan keçdi. Döyüş yollaşlarınız yadınızdadır mı? Allah, ölənlərə rəhmət eləsin, qalanların da canı sağ eləsin. Yaxşı olanlar getdi. Cəmilli xatırlardım, Qafqazız xatırlardım. Möhtərəmi xatırlardı. Möhtərəmi xatırlardı. Məhəmmədi xatırlayırıq, sağdı. Əfqanistanda barmaqlarını itirib gəlmişdi, yazıq bizdə də gəldi, ayağını itirdi, getdi. Qafqaz deyirdi, vətən mənə oğul da sənə dərdi, mamur ol, qayasına bitərdi. Kimi xatırlayırsınız deyəndə, bilirsiniz, bu o yaddan çıxan işdə. Bir günlük, iki günlük yol deyil. Yəni ki, bu bir döyüş yoludur. Hardasa 4 il, 5 il, 96-nı sentyabrına qədər mən xidmətdə olmuşam. Bu da demək olar ki, hər gün kimisə itirmişik. Elə olub ki, elə yanında oturan adam bir saniyənin içində də bir dənə səs eşidirsən, baxırsan ki, yarısı yoxdur. Yəni ki, o qədər yaxşı dostlarımızı, yoldaşlarımızı, belə sözün əsl mənasında qardaşlarımızı itirmişik. Qarqobadanın efendi var. İnsan insana əgər o güllənin qabağında arxa çevirirsənsə, tam arxeyinsənsə, sənin arxanda filan kəs dayanıqsa, bu qardaşdır, qardaşdan da irəlidir. Yəni o cür yoldaşlarımızı itirmişik. Biz ona görə də axsaqqalı heç kim qınamasın. Yəni ki, bu ağır məsələdir. Belə... Yanımda saldatın qarnını askol götürüb, paralayıb, tövbə, qoymuyum mən öyle. Bunu nətər qoymuyum bu öyle. Yığıb basmışam içəri sanırım. Belə xanım, bizim aradım kənddə... Aradım rondaydı, keçmiyib ölübdür. Allah rəhmət eləsin hamısına. Bizim kənddə balaca bir kəndidir. Bu müharibə başlamamışdan qabaq haradasa 73-74 ev vardı. Sonra bu Yerevandan Azərbaycanlılar gələndən sonra bir 10-15 dənə də ailə onlardan gəldi. Arası 90-95-ə yaxın belə ev vardı. Amma belə balaca bir kənd olduğuna baxmayaraq sırf özünə aid bir bölük yaranmışdı. 90 nəfərlik, 50-100 nəfərlik belə rotası var. Bizim rotanında birinci şəhidi elə mənim öz dayım oğlu oldu, Bayram Quliyev. 92-ci ildə rəhmətə getdi. Bayram elə bir oğlan idi ki, məsələn, bəlkə də Zahir müəllim tanıyırdı. Füzuli şəhərinin özündə evi vardı, qəşəng işi, gücü, hər şeyi var idi, amma onu oradan qırağa çıxartmaq mümkün deyildi. Onun dalınca bizim ailədən, yəni bizim familiyanı daşıyan 5 dənə şəhidimiz var. Əmilərim şəhid olub, Quliyev Nizami, Quliyev Çərkəz, Quliyev Bayram.
Qulam, Quliyev Azər, əmimin oğludur, Əliyev Xaliq, bibimin oğludur, Tahir Məmmədov, o da kətçimizdir, yəni qardaşımızdır, Allah rəhmət eləsin. Yəni bu adları deməsəm mən yəni, düz olmaz, ona görə istədim deyim. Yəni ki, belə, yəni bilirsiniz, sırf bu insanların içərisində, adların çəkdiyi insanların içərisində elə insanlar vardır ki, məsələn, bayram haqqında bir kəlmə demək istəyirəm. Yəni o birilər də o axarda olan insanlardır. Bayram belə bir adamıdır ki, heç nəyə ehtiyacı yoxdur. Və onun oraya gəlməsi bir daha göstərdi ki, azərbaycanlıların içərisində elə insanlar var ki, onlar vətəni, ananı, bacını, xalqı var dövlətdən üstün. Bayram da elə bir yoldaşıdır ki, hər şeyi vətənə, xalqa, ana bacıya qurban verdi. Kimsə şəhid oldusa yaxınımdan, fərqi yoxdur, yəni ki, yanımda, ətrafımda, gözümün qabağında olan bir insan şəhid oldusa elə bir ki, nə bilim, mən bir addım irəli getməyə çalışdım. Allahın da olsun ki, mən ölümə tərəfə getdim, siz Allaha qurban olum, öldürmədi. Mən nə isə elədim, çox elədim öldü. Allah da şahiddir ki, yəni ki, heç olmasa bir 20 dənə düşmən öldürdüm mən. Bəli. Yəni ki, bu şeylər məni həmişə apardı, apardı, Allah saxladı, Allah öldürən, yaşadan odur, yaşatdı. Yanında, böyründə dostluğa dəyərli sadəyib. Mən bizim bir əsgər vardı, əsgər deyirəm, məndə mavinidir, Rəsulov Zahir adında, o da şəhid olubdur, 92-ci ildə. Məsəl üçün, hətta onun arxasından Rusiyadan adam gəlmiş ki, gəl, get xidmət eləcələn, zabit edir, o... Bütün hər şeyə xətt çəkdi, Azərbaycanı qəbul elədi, öz əməli ilə də şəhid oldu, getdi. Topçu zahir deyildilər, yaxşı sənə. Yox, özü topçu deyildi, mən təyin eləmişdim onu. Ancaq özü sırf ağır texnika, yəni tank xidmətində olmuşdu. Mən tank komandirindən belə yol keçmişdi, Almaniyada xidmət eləyib gəlmişdi. Sonra Rus ordusunda qalaraq xidmət eləyirdi. Gəldi, məsəl üçün, dünyasını dəyişdi, şəhid oldu. Mənim bir sözüm var, onlar haqqında rəy yazmışam, kitabda yazmışam ki, mən də sizin kimi şəhid olmaq istərdim, ancaq mənim bəxtimə qismət olmadı. Biz də şəhidik, biz ancaq diri şəhidlərik. Biz bu döyüşlərin diri şahidəriyik və şəhidəriyik. Nətər dəllər, ürəyimizi həmişə sıxmadan yaşamalıyıq, başımızı uca eləməliyik, çünki onlar bizim şəhidlərdir və onlar mərd-mərdanə gediblər. Onların bəxtinə yazıldı şəhidik, Allah onları qəbul elədi şəhid kimi, ancaq biz hələlik nətər olacaq, məsələ ondan ibarətdir, onu Allah bilir, ona görə də adil. Bayram da, Zahir də, Eynullah da, Möhtərəm də, Qafqaz da, bunlar hamısı bizim. Bizim şahidlərdir. Bunlar hamısı bizim şahidlərdir. Biz onlarla fəxr edirik və fəxr edəcəyik. Ola bilsin ki, mən çox müdaxil edirəm söhbətə. İstər Adil, istər Beypit, bunlar yaşadığı kətlərin hər iki kənd, demək olar ki, erməni kətlərinin içərisindədir. Bəli, içərisindədir. Misal çəkirəm, Arış kəndi, Hadrut istiqamətində ən axırıncı kəndidir. Və Məlican, Bultan, Xırmancıq erməni kətlərinin əhatəsində yaşayırdı. Bəli. Çünki sağ, sol başının üstündə dururdu. Bir dənə gəliş-gediş yolları Füzulun Qoçəmətli kəndinə çıxardı. O cümlədən də Adilin yaşadığı Qovşat kənd həmçinin Salakətin kəndinin altındadır. Salakətin Hadrutun kəndidir. Füzulun kəndidir. Ancaq Qovşat isə Füzulinin kəndidir. Yəni bu şəriətdə yaşayan bir kəndlərdir. İstəsə də, istəməsən də bu kəndin igid oğlanları 88-ci ildən başladılar kəndlərin qorumağa. Və bunların artıq ordu yarananda bunlar vardı. Məsəl üçün bunların kəndindən 18 isə balaca kəndidir. Bunların kəndindən artıq bir rota vardı. Və ordu yarananda bunlar avtomatik olaraq ərzə ilə könüllü olaraq qoşuldular batalyonlara. Cəddin var, vətən uğrunda ölənlər ölümündən doğular.
Biz vətən məcnun el, aşiqi sülh əskərik. Biz vətən naminə ölsək, dirilərdən dirik. Mənim öz ulduzumu bağrına basmış inalım, dedi öndər gönü bayraqdaki üç rəngdən alıb. Sən bu gül bayrağın altında məramınca yaşa, qoyma düşmən nəfəsindən ona çirşab bulaşa. Sənin öz bayrağının gölgəsi cənnətdir sənə, günəş hər gün doğuran can içi bizdən vətənə. Ey vətən oğlu düşün, bil ki sənindir bu vətən, sabahın həm bugünün həm dünənindir bu vətən. Biz vətən məcnunu el, aşiqi sülh əskəriyik. Biz vətən naminə ölsək, dirilərdən diriyik. Qarabağda görüşənədək. Hər bir azərbaycanlının böyük intizarla gözlədiyi, həmin anın tezliklə yetişəcəyi ümid və arzusu ilə belişimizi davam etdiririk əziz dinləyicilərimiz. Düşmənlə döyüşlərdə yadda qalan səhnələri ordumuzun ilk əskərləri ilə bərabər vərəqləyirik. Mən bir şey qeyd eləmək istəyirəm. 88-89-90-cı illərdə də orduya gələnə qədər tikinti ilə məşğuldum. Məsələn, Xocalı Tikinti İdarəsinin upravlayış müavini idim və Haxulu kəndində, Haxulu ermənilərə aid olan kənddir. Hadrutun Dağlıq Qarabağ Muxtar Vilayətinin Hadrut rayonu kəndidir. Edilli, Ağbulaq və Haxulu kəndləri. Bu üç kənd bir sovetli idi. Sovetli isə Ağbulaqda yerləşirdi. Edilli sovetli deyirdilər. Orada yerləşirdi. Çox çətin bir vəziyyətdə yaşayırdılar. Bir-birinə qarışıq yaşayırdılar. Qatışıq yaşayırdılar, hətta nə pensiya verilirdi, nə uşaq pulu verilirdi, nə məktəb müəllimlərə pul verilirdi və məcburiyyət qarşısında qaldıq. Mərkəzdən göstəriş aldıq, bir 195 yerlik məktəb də tikdim, təhvil verdim orada. Artıq o vaxtı mən bunlarla tanışdıqlarım mənim başladı. Çünki hər kəndin necə dəyərlər, igid oğlanlarla görüşmə mənim üçün fəxridir. Buradan da gedəndə indi cibimizdə də olmasa, maşınımızın arxasında nə bilim bir sink patron aparırdıq, nə bilim quş gülləri. Alırdıq, aparırdıq. Sabirabad saatli zonasında daha asan tapılırdı. Oradan alırdıq, aparırdıq. Sonra da keçdiyi Rus ordusundan başladıq alver eləməyə, məsələn, pul verib almağa. Və bu cür bunlar o vaxtı bu şəriətdə torpaqlarını qoruyurdular. Özə çox ağır şəriətdə. Bir var ki, düşmənlə üzbəyüz dayanmışsan, bilirsən ki, düşmən səni öldürəcək. Bir də var ki, düşmənlə üzbəyüz dayanmışsan, ortada isə hələ Sovet ordusu dayanıbdır. İndi Sovet ordusunun kimin tərəfini saxlayacağı çox çətindir. Biz deməli, necə ediniz? Həm Sovet ordusuna, həm də ermənilərin separatistlərinə qarşı vuruşurdu. Artıq bundan vuruşurdu. İstəyirəm bir dənə əlavə edeyim də. Bu Sovet ordusuna ait bayaqları dedim, axı bu söhbətimizin əvvəlindəki 90-cı ildə. Bizi əsir alan Sovet ordusunun əskərlərinin 92-ci ilin əvvəlində BTR-ləri birinci dəfə Füzuli şəhərində zirehli texnika Rus ordusunun, biz məhv elədik onu, onların bir dənə texnikasını. Ondan sonra da o demək olar ki, onlar çəkildi o ərazidən. Qorxdular, həm sonra vayənilər çəkildi demək olar ki. Yəni ki, onlar bizə elədiyin əvəzini onlara da qaytardıq, əvəzini verdik. Bir dənə texnikaların məhv elədik, yandırdıq, qaldı yerə. Hə, yadımdadır. 8 çarxlı BTR-lərin yanında. Cahid, bəli, Moskvada yaşayır indi. Cahid vurubdur. Mən tez-tez görüşürdüm ondan. BTR bilirsiniz, dair məlum nətər vuruldu. Üzr istəyirəm, yenə sözünüzü kəsirəm. BTR-in o 8 dənə təkərin 8-i də ürtamatlarla vurulmuşdu. Təkərlər hamısı boş idi. BTR-də həmin vaxtda da kənddə demək olar ki, bütün hamı yaşayırdı. Qadınlar, uşaqlar, bizim kəndə BTR-lə Rus əskərləri bizim kəndə güllə atırdılar. Bütün evlərə, dinc əhaliyə güllə atırdılar. Bizə neçəsini yandırdılar. Bizdə kənddə haradasa 8-10 nəfər Uçevin avtomatımız vardı. Allahın olsun o Uçevin avtomatlarından o nətərləri qarğa quzğun kimi darışdıq o BTR-in canına yaxınına. Bütün təkərlərin hamısını vurduq, o dönüb qaça bilmədi. Füzulidən avtobus, sarı avtobus gəldi, Alyanlı gedirdi o vaxt onlar. Bir dənə bir qrantamyot vardı Füzuli şəhərində. O qrantamyot gələnə kimi biz o BTR-i saxladıq, gəldi Cahid onu vurdu BTR-i, məhv yandı yəni. Bəli, məndə şəkili var burada.
açılsa göstərərəm. Cahid adında oğlandır. Çox yaxşı yoldaşdır. İndi Moskva şəhərində yaşayır. Kimin batalyonu? Tək-tək gəlir, gedir. Batalyon yoxdur. O vurulanda batalyon yoxdur. Hələ hər bir hissələr yaranmamışdır. Alyanlılar deyilən bir 7-8 nəfər uşaq vardı. Bəli, onların da bir üzvü nətər dələ Cahid idi. Bu mərdliklər, bu siz nətər bilinmir. Kəndin içindəsən, düşməni bilmirsən. Biz bu yoldaşlar o anı yaşayıblar. Çünki bunlar bizim hamımızdan çox bilirlər. Gecə döyüş, gündüzsə iş. Bunlar gündüzdə işə gedirdilər. Orasını da deyim sizə. Çünki 90, ailə saxlanılmalı idi. Ailəyə maaş gəlməli idi. Onu yəni deyirəm, 90, elə bir şey. 91-ci illərdə elə idi. Bəli, bəli. Gecələm, ona görə də mən bunları qiymətləndirirəm. Həmişə də bir komandir kimi bunlarla fəxr eləmişəm. Sonra gəldilər mənim yanıma. Yəni bizdə xidmət elədilər. Düz 96-cı ilə qədər Adil, 94-cü ilə qədər Beypit. Adil dönüş mərhələsinin döyüşçülərindəndir. Yəni Horadiz əməliyyatının birbaşa iştirakçısıdır. Bizim efir vaxtımız artıq az qalır ki, başa çatsın. Bir qədər sonra bizim həmkarlarımız studiyamıza gələcəklər. Ona görə qısa olaraq sizin sözünüz var, buyurun. Söz bir dənə odur ki, bugünləri mən burada əgər bu fürsət düşübsə əlimə, mən danışmaq imkanı yaranıbsa, birinci hamıdan qabaq, yəni ki, mənlə çiğin-çiğinə dayanan bizim o birinci nətər dəyərləri başlanğıcımız olub da, Cofşat rotasında adı keçən bütün qardaşların hamısına salam göndərirəm. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Valla, indi o bəyəxları o qədər adlar var ki, kiminsə indi o şəhidlər hamısı mümkün bizim qardaşlarımızındır. Kiminsə adın çəkmədiksə, onların yaxınlarından üzr istəyirəm. Mən onlar elə bizim də yaxınımızdır, bizim də qardaşımızdır. Yəni ki, elə o məni narahat eləyirdi, kiminsə çoxdur, həddindən artıq çoxdur, hamının adını çəkmək mümkün deyil. Bir də onu demək istəyirdim ki, xanım, yəni bəyəxlər sual verdiniz, yaralanmışsan. Mən Füzuli şəhərinin özündə yaralanmışam. Yəni belə bütün o döyüş əməliyyatlarının hamısında iştirak eləmişəm. Amma Füzuli şəhərinin içində belə həmin 93-cü ilin avqust ayı, İyun ayı Zərgər kəndində olmuşuq. Sonra Füzuli şəhərinin özündə bax tək bir dənə komandir sastavında mən olmuşam şəhərin içində. 77 nəfər əskərlə Füzuli şəhərinin Füzuli uşaqları olmuşuq hamımız. Saxlamağa çalışmışıq, getməmişik. Yəni ad çəkmirəm. Orda müəyyən məsələlər də olub. Kimlərsə bizi qoyub gediblər. Yuxarı vəzifədə olan insanlar olub, başqa ərazidən, yəni Füzulidən olmadığına görə gedib. Füzulilər amma sırf durub Füzuli şəhərində avqust ayının 21-i günü biz 5 dənə erməni tankı ilə 3 nəfər qabaqlaşmışıq, özü də bilmədən ki, yəni belə də təsadüfən rastlaşdıq. Onlar da elə bir ki, dayanıb otururdular, elə bilirdilər ki, bu şəhər boşdur. Çünki o boyda şəhərin içində 77 nəfər yox kimi bir şeydir. Heç bir-birini tapıb bax, mümkün deyildi. Həmin günü mən yaralanmışam, erməni birinci gülləyinə məni vurublar. Amma baxmayaraq yaralı olduğuma, 5 dənə texnikanın hamısını, bütün heyət üzvləri məhv eləmişik biz orada. Amma əlimizdə heç nə olmadığına görə, əlaqəmiz olmayıb, rabitəmiz olmayıb, kimsə köməyə çağıra bilmədiyimizə görə məcburiyyət qarşısında mən də yaralı oldum, ona görə oradan biz geri çəkilməli olduq. Amma konkretini biz o 5 texnikanın bütün heyət üzvləri məhv eləyib, biz texnikaları əlimizə keçirtmişdik. Öz də elə bir yerdə ki, yəni bizim rotam öz uşaqlarımızdan da aralı düşmüşdük. Çünki bizim əlimizdə bir dənə maşın vardı, o vaxtı taksi maşınlar vardı, 24, qaz 24 deyirdilər. O maşınla biri vardı, fırlanırdıq, Füzuli şəhərinin hər yerində güllatırdıq ki, güya burada adam çoxdur, həddindən artıq adamlar var, əskərlə doludur Füzuli. Elə belə demək olar ki, özümüz alladırdıq, həm də güya erməniləri alladırdıq ki, biz buradayıq. Belə yəni ki, aralaşdıq öz uşaqlarımızdan, xəbər eləyə bilmədik ki, biz burduyuq, gəlin. Ermənilər bildilər məsələdən, onların xəbəri oldu, onlar başladılar hücum eləməyə, biz də yaxınlaşdıq öz uşaqlarımızın yanına, nə bilim orada da çaydan zaddan keçdik, məndə də güllə qarın nahiyəsindən dağıtmışdı, nə bilim, özür istəyirəm, indi dinləyənlərin hamısından biraz suzad getdi qarınıma, vəziyyətim ağırlaşdı, bir təhərlə ağır. Səhər haradasa saat 11-də zadda yaralanmışdım, nə bilim, axşam 6-ya 7-ya güclə məni hospitala çatdırdılar, demək olar ki, çox pis vəziyyətdir, ağır vəziyyətdir. O yaralar hamısı sağalacaq, torpaqlarımız alından da yaddan çıxacaq. İnşallah. Sizin müharibə zamanı yəqin ki, ailəniz var idi. Bəli, bəli, 4 dənə də uşağım vardı. Bəs onları necə qorudunuz? Onları, uşaqları gətdim belə qana, iki gədə birə can, onları yanımda saxladım. Arvadan iki uşağı belə qanda bacım gil vardı, ora gətdim. Bəli. Özünüz cəbhəyə yollandınız. Bəli, bəli, özüm də cəbhəyə. Övladlarınız indi böyüyüb yəqin ki. Böyüyüblər Allah'a şükür. Hamısı qazaşqəri evləndim, yəm nəvələrim var. Maşallah. 8 nəvəm var. Maşallah. Bəli, sağ ol. Yəqin ordumuza xidmət edənlər var mı? Bəli, bəli.
Çox sağ olun xanım, bizə çox yaxşı təsir bağışladı. Yəni siz də Qarabağdan məlumatlı bir insansınız, Allah sizin canınızı sağ eləsin. Bütün rəhbərliyinizə təşəkkürümüzü bildiririk. Baxmayaraq ki, sözümüz çox idi. Yenə Allah canınızı sağ eləsin. Bizə fürsət yaratdınız. Heç olmasa nə isə danışa bildik. Çox sağ olun. Amma bir dənə balaca bir şey demək istəyirəm ki, yəni bu 1-ci, 2-ci Qarabağ müharibəsi deyilməsə çox yaxşı olar. Qarabağda elə bilirəm müharibə 90-cı ildə, 88-ci ildə başlayıb hələ müharibə şəraitində yaşayırıq. Müəyyən yerlərdə deyirlər 1-ci Qarabağ, 2-ci Qarabağ müharibəsi o bizim xətrimizə dəyir. Çox sağ olun, təşəkkür edirəm. Mən də bunu deyə bilərəm ki, vallahi elə bir öz ailəmin içində öz evimdə oturub söhbət edib. O qədər mal ləzzət elədi, o qədər sərbəst hiss elədi. Sağ olun. Siz də sağ olun studiyamıza gəldiyiniz üçün. Zahir müəllim necə komandir idi? Zahir müəllim orada da komandirimiz olub, burada da böyük qardaşımızdır. Allah canı sağ eləsin. Zahir müəllimdir ya da Həsənovdur. Yəni biz indi də onu birbaşa adı ilə çağırmırıq. Sağ olsun böyük qardaşımızdır. Allah canı sağ eləsin. İndi də qeydimizə qalır. Amma siz yaşca çox böyüksüz Zahir müəllim. Bəs döyüş zamanı necə idi? Bu fərq nəzərə çarpırdı yoxsa yox? Yox, komandir komandirdi də. Sürücüva, sürücüva deyib duruşuva, duruşuva. Komandir idi də. Sözündən çıxan vaxtınız olur mu komandirin? Buyurun Zahir müəllim, əskərlərinizdən razı idiniz? Mən həmişə əskərlərimdən razı olmuşam. Ona görə razı olmuşam ki, onlar demək olar ki, qorxu nə olduğunu bilməyiblər. Baxmayaraq ki, torpaqlarımızın 20% gedib, müəyyən dərəcədə mənim əskərlərim həmişə seçilibdir. Onlar öz döyüş əzmkarlığı ilə seçilibdir. Mən Adil müəllimin sözünə qoşulmaq istəyirəm. Bugünkü günü verilişimizin adı Qarabağda görüşənə qədərdir. Biz hələ Qarabağda görüşməmişik. Görüşəndə ayıracaq müharibəni. Adil müəllim çox gözəl qeyd elədi bunu. Çünki 88-ci ildən başlayıb, bugünə qədər də hələ Qarabağda görüşə bilməmiş. Görüşəndə bu sözlərə son qoyarıq ki, da artıq görüşdük, bundan sonra qələbəni çaldıq, nə baş versə 2-ci Qarabağ müharibəsi. Bir yardım var, gedib orada öləydik. Ona görə də Qarabağda görüşənə qədər verilişinə öz minnətdarlığımızı bildiririk. Çox sağ olun, minnətdarıq studiyamıza gəldiyiniz üçün. Könüllü ordumuzun ilk əskərləri Adil Quliyev, Behbud Hacıyev və onların təmsil olunduğu hərbi hissənin komandiri olmuş Zahir Həsənini dinlədiniz əziz dinləyicilərimiz. Xatırladıram ki, onlar bu dəqiqələrdə İctimai Radioda artıq başa çatmaqda olan Qarabağda görüşənədək verilişinin qonaqları idi. Bəli, əziz dinləyicilərimiz, bir gün olar ki, görüşərik doğma Qarabağımızda. Hələlik isə İctimai Radioda yayımlanan Qarabağda görüşənədək verilişinin işığına toplaşırıq Qarabağ müharibəsinin iştirakçıları ilə. Beləliklə, əziz dinləyicilərimiz, verilişimizin son sayını gözəl Qarabağımızın uca dağlarından, bərəkətli çöllərindən, xarı bülbüllü bağçalarından sizlərə tezliklə təqdim etmək arzusu ilə efirdə Mətanət Əzimovaydı. Verilişin ideya müəllifi Aygül Məmmədovadır. Sağ olun əziz dinləyicilərimiz. Barıt qoxulu o yollar, o yollar səni məsnabaq qaytarar, qaytarar. Səndən təsəlli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Səndən təsəlli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Hay ver mənə cənab leytinant, hay ver mənə leytinant. Xoş müjdəli bir savaşdan, hay ver mənə leytinant. Müzik
Cənab leytinat, hay bir mənə leytinat. Xoş müjdəli bir savaşda pay ver mənə leytinat. Hoş müjdeli bir savaşta